Səhra kişi adlanan güllə keçməz maşın idarə edirdim. Həmən zaman hərbi hissə komandirim, mən bir də tuşlayıcım. Biz əsgərlərin yanına gedirdik. O zaman yolu azdıq, geriyə qayıtmaq istədim ki, yəni ermənilərin içindəyim artıq da mən. Geri qayıdanda bunlar bildilər bizim başa düşdüyümüzü ki, ermənilərin içindəyik. Bunlar çoxlu güllələr atmağa başladılar. Belə hadisələr çox olub deyə, yəni önəmsəmirdik. Yəni sadəcə oradan çıxmağı düşünürdük. Artıq 20-30 metr qalmış təpəni düşməyə. Bizim maşını qarşıdan vurdular. Maşın yəni söndü. O an yadımda qalıb ki, yəni gözüm toran gördü, yoxsa içəri duman oldu. Qulaqlarım da batmışdı. Bir dənə əlimlə axtarırdım komandiri, bir də çöndüm, baxdım tuşlayıcım qapını açıb artıq düşmüşdü yerə. İkinci də tuşlayıcım yaralanmışdı. Komandir artıq maşından düşəndə mən də özüm maşından atdım. Çünki maşın istiqamətini dəyişmişdi, idarə etmə olmurdu. Maşın düşmənlər tərəf gedirdi. Özüm sadəcə öz səsimi eşidirdim. Başqa heç bir səs eşidə bilmirdim də. Birdən komandir yavaş səslə dedi, səsivi çıxartma, yəni yerimizi bilməsinlər. Ümidim yox idi oradan, yəni mən sağ çıxaram ki, əsir düşməyə də ki, yəni həyatı boyu ona yol verməzdim əsir düşmanlara. O an mənim sadəcə qızım gözümün qarşısına gəldi. Heç gəlmək şəhadətimi dedim uzandığım zaman. Yəni o anı yalnız orada olasan hiss edirsən də. Qələbə bizimlədir, Qarabağ Azərbaycandır.